Təravət xanım Muradova, Elçin Əhmədov, Sərxan familiyasını bilmirəm, o hüquqşünas. Bugün mən övladımla dustaq rejimində görüşürəmsə, bu günahı sizsiz, günahkarı sizsiz. Baxın zəhmət olmasa, mən övladımla parklarda görüşürəm. Baxın, sizin əməllərinizin bariz nümunəsidir Təravət xanım. Geçtiniz, baxın bu çəkdiyim video. Diski köçürdüb yollayacağım sizə. Elçin! Elçin! Atıya bax bir görüm. Elçin! Elçin! Mənim gözəl balam! Elçin! Atıya bir bax görüm. Hay ver atıya görüm. Baxın Təravət xanım. Təravət xanım Muradova, Elçin Əhmədov. Baxın, mənim uşağım xəstə uşaqdır. Bir dənə mənim uşağımla sağlamlığı ilə bağlı, xəstəliyi ilə bağlı bir dənə rəydə heç bir şey yoxdur. Baxın, bu da sizin əl işləriniz. Görəsən, siz hər ikiniz istifas edilinizə rahat yata bilirsinizmi? Bir körpə həyatı təhlükə altında yaşayır bugünkü gündə. Baxın, bütün mənim övladımın psixologiyası pozulub. Elçin! Baxın, Təravət xanım, reaksiya yoxdur uşağımda. Elçin! Çağırışlarıma reaksiya vermir körpə. Elçin! Adam pul qazananla da Təravət xanım halallıqla qazanırlar. Haramçılıqla yox. Keçdiniz, Allah Taala sizin burnunuzdan gətirəcək elədiklərinizi. Allah böyüdür. Elçin! O günü böyük həvəslə gözləyirəm Təravət xanım. Ki Allah Taala burnunuzdan gətirsin sizin.